Öcalı soyqırımı hər il dünyada yaşayan azərbaycanlılar tərəfindən qeyd edilir. Ermənilərin 29 il əvvəl azərbaycanlılara qarşı törətdikləri vəhşiliklər unudulmur, unutdurulmur. Bu ildə Niderland Krallığında fəaliyyət göstərən Azərbaycan Respublikasının səfirliyi Xocalı qurbanlarını anmaq üçün onlayn konferans keçirdi. Konferansın giriş sözü ilə Azərbaycan Respublikasının Niderland Krallığındakı fövqəladə və səlahiyyətli səfiri Fikrət Axundov açdı. Mən istərdim bugün bizim şəhidləri yad edərək, eyni zamanda bizim gələcək planlar barədə bir qədər danışaq. Mənə elə gəlir ki, yeni gələcək parlament, güman edirəm ki, bir qədər fərqli olacaq. Yəni o baxımdan ki, bir neçə sima, yeni sima olacaq, biz onlara gəlir işləyək. Eyni zamanda biz gələk tək dövlətdə koalisiyada olan partiyalarına yox, kiçik xırda partiyalarına işləyək. Daha sonra konferansda iştirak edən Niderlanddakı diaspora fəalları Xocalı soyqırımının tanınılması naminə Azərbaycan diasporasının son illərdə gördükləri işlərdən danışdılar. Avropanın ikiyüzlü siyasətindən bəhs edən konferans iştirakçıları Xocalı soyqırımını sadəcə 26 fevralda deyil, ilin 365 günü yad edəcəklərini və bu soyqırıma Avropada da siyasi qiymət verilməsi üçün Xocalıya ədalət deyərək ədalətin bərpasını istəyəcəklərini bildirdilər. Konferansın sonunda Azərbaycanın Niderlanddakı səfirliyi tərəfindən təşkil edilən və Niderlandlı musiqiçilər tərəfindən Xocalı qurbanlarına həsr edilən Fikrət Əmirovun Lay Lay kompozisiyası ifa edildi.